İşğaldan azad olan Ağdam şəhərində Melarasiya və Su təsərrüfatı açıq səhm da cəmiyyət tərəfindən ilk dəfə olaraq Subartizan quyusu qazılaraq istismara verilib. Bunu realla Melarasiya və Su təsərrüfatı açıq səhm da cəmiyyətinin sədri müavini Rafiq Aslanov dedi. Sədri müavini onda əlavə etdi ki, hazırda Ağdam şəhərində qurum tərəfindən meledativ tədbirlərin həyata keçirilməsi istiqamətində işlər həyata keçirilir. Ümumiyyətlə işğal olunmuş torpaqlarda, mən sizə deyim ki, bu Qaraqabğ zonasında su ehtiyatları boldu su itətləri, istir yerüstü sular istəyir, yeraltı sular. Orda demək olar ki, dünənləri bizdə öz tərəfimizdən Mirator Sabostu Ustəsarvatanın yerli idarəsi tərəfindən təcili olaraq göstəriş verildi. Əhmədəvar kəndində bir subartesyan qoyusu. Demək, orada bərpa olundu qısamüddətli və orada da Məsul növbəşən əhərbəçələr üçün kamlar məhşət xidmətindən istifadə olunması üçün istifadəyə verildi. İndi işğal altında olan rayonlarda 1429 ədədə yaxın su başçan quyuları var ki, onun 921 ədədi bizim cəmiyyət tərəfindən istismarı ına, həyata keçirildi. İndi həmin o ərazilərdə də su başçan quyusu. Ondan da 327-si Ağdam ə, rayonu 926 quyu hal-hazırda istismar olunurdu bu günə kimi. Ancaq 327 quyu işğal altındaydı və o oqullardan birini biz dönənləri bərpa elədik, işə saldıq ki, orada məskunlaşan hərbiçilərimiz o sudan üzdə deyim ki, sizə çox sulu deməli o təbəqədə bol su var, saniyədə 33 deməli litr su çıxır və saatda təqribən 65 kub təşkil edir. Rafiq Hasanov onda əlavə etdi ki, Ermənlər tərəfindən ərazilərimizdə militativ terror həyata keçirilib. Belə ki, işğal zamanı Ermənlər tərəfindən ərazilərimizin infrastrukturu ilə bərabər orduların su təsərrüfatı da tamamilə məhv edilib. Bizim ə, mövcud olan kanallarımız Füzuli rayonunun ərazisində də bizim ə, ə, bir neçə kilometr, 1000 kilometr ə, kanal ə, suvarma şəbəkələri mövcuddur. O harda Rusiya dəmsə həmişə şəbəkələr də dağıdılmışdır. Digər tərəfdən köndələn ə, çay üzərində kaskad olaraq 3 anbar tikilibdi, soğan barı tikilibdi. Onun başlanğıcı birinci soğan anbarı köndələnçay soğan barının tutumu 2.1 milyondur. İkinci şəhərin ə, ə, ətrafındadır. 3.5 milyon tutumundadır. Üçüncüsü isə şəhərin çıxar, ə, çıxışındadır. 9.5 milyon tutumu var. Mən hər üç anbarda oldum. Hər üç anbarın demək olar ki, bədlər yerindədir, dağıdılmışdır bədlər. Ancaq bəndlərin üzərində olan hidrotexniki qurğuları, su buraxıcı qapılar tamamilə dağdılıbdı, məhv edilibdi. Mən düzən axtararsınız, digər tərəfdən müşahidə elədim çün quru çay ə, keçir Füzuli ilə arasından siz bilirsiniz 4 çay keçir 11-də quru çaya çaydır quru çayın içərisindən müşahidə etdim ki yol boyu işıqlı yuxarı Əbrahmanı kənd boyunca su xətləri çəkilmişdirlər bunlar 500 diametrində şüşəli boru xətlərindən su xətti çəkilmişdirlər amma onu da şahid oldum ki yarımçıq qalıb bunlar təzə başlamışdılar başlamışdılar oysa yarımçıq qalıbdır ancaq ə, ümumilikdə ə, tək ə, Füzuli ağdamlardan qutarmır bizim digər rayonların arasında da istir dağılıq Qarabağın arasında, istir Aran, Quba, Qazğilan, Cəbrayıl rayonlarının Kərbəcər rayonları arasında da bizim çox sayda meliorasiya su təsərrüfatı obyektləri mövcud olub. Qeyd etdik ki, meliorasiya və su təsərrüfatı həmdəcəmiyyət tərəfindən işğaldan azad olan ərazilərdə Buyur, suvarma sistemi idarələri də bərpə edilib. Xeyr olsun, uğur olsun, düşərlü olsun.